Şuşa şəhərində inşa olunacaq yaşayış kompleksinin daha 15 binasının tikintisinə, abadlaşdırılmasına və əlavə texniki qurğuların inşasına dair Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin elan etdiyi açıq tenderin qalibi müəyyən edilib. Bu barədə qoruqdan məlumat verilib. Ümumilikdə 9 şirkətin təqdim etdiyi təklifləri tender komissiyasının üzvləri qiymətləndirib və komissiyanın qərarı ilə Arxiko Məhdud Məsuliyyəti Cəmiyyəti qalib elan olunub. Tender şərtlərinə görə şirkət avtodayanacaqla birgə 3-5 mərtəbə olmaqla 15 yaşayış binası tikəcək. Həmçinin tikinti başa çatdıqdan sonra binaların 24 aylıq istismarına zəmanət verəcək. Şuşa şəhərinin baş planına uyğun olaraq, ümumilikdə 23 binadan ibarət yaşayış masivinin inşası həyata keçirilir. Binalar müasir görüntülü və yerli hava şəraitinin tələblərinə uyğun olaraq tikilir.